Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü mövzu Python'da rekursiyalar və rekursiya funksiyalar haqqında olacaq. Python'da rekursiya nə deməkdir, rekursiya funksiya nə deməkdir? Qarşıda onunla haqqında danışacağım. Mövzuya keçməmişdən əvvəl demək istəyirəm ki, yeni videoların gəlməsi üçün bu videoya münasibətlərinizi bildirin, bəyənin, paylaşın, həmçinin abunə olun. Çünki bu yeni video çəkəndə əlavə motivasiya verir insana. Demək, həmçinin bu videonun şərh bölümünə öz suallarınızı qeyd edə bilərsiniz. Və bir də bir şey qeyd edeyim, şərh bölməsinə bu, sırf bu bölmə ilə bağlı testlər yerləşdirmişəm onlayn şəkildə. Həmin testlərə şərh bölməsində linkdən əldə edə biləcəksiniz, işləyə biləcəksiniz. Cavablarınızı da görəcəksiniz işləməklə. İndi biz keçək dərsimizə. Birinci, rekursiya anlayışı nədir? Rekursiya haqqında danışaq. Rekursiya proqramlaşdırmada özü, funksiyanın özü özünün çağırmasına deyilir. Funksiyanın özünün özünü çağırması nə deməkdir? Bax, biz bilirik ki, bir funksiyanın daxilində başqa funksiyadan istifadə eləmək olar. Yəni, bir funksiya digər funksiyanı çağıra bilər öz daxilində. Bu barədə bizim seminarımız olmuşdu və həmin seminarda danışmışdım. Və həmin seminarın videosu da keçi linkdə, şərh bölümündə linkdə olacaq. İndi rekursiya funksiyanın başqa funksiyanı deyil, yalnız özünü çağırmasıdır və belə hala deyil, belə olan funksiyalara deyirlər rekursiya funksiyalar. Bu günləri onlar haqqında danışacağım və onlardan proqramları təhlil edəcəyik. Rekursiyalar sonsuz da ola bilər, yəni müəyyən şərt verilə bilər və elə bir şərt verirlər ki, o şərtdə rekursiya sonsuz sayda davam eləsin. Amma bu müəyyən məhdudiyyət daxilindədir, yəni tam olaraq sonsuz ola bilmir. Bunun üçün istifadə edirlər rekursiya dərinliyi, rekursiyanın dərinliyi anlayışından. Susmaya görə rekursiyanın dərinliyi 1000 dəfədən çox ola bilməz, yəni öz-özünə 1000 dəfədən çox müraciət edə bilməz funksiya. Məhdudiyyəti dəyişdirmək üçün gördüyünüz o cse.set recursion limit, bax, bu belə bir funksiya var, uzun bir funksiyadır, bundan istifadə edirlər. Cari limitə baxmaq üçünsə gördüyünüz, 3-də gördüyünüz bu funksiyadan istifadə edirlər. Rekursiya dərinliyi yenə də nə qədər artırırsaq da artıraq, yenə də əməliyyat sisteminin təyin elədiyi stekin ölçüsündən artıq ola bilməz. İndi məsələlərə baxaq. Birinci məsələ yenə rekursiyadır. Rekursiya deyəndə nə başa düşürük? Baxın. Funksiyanın daxilində funksiya özü özünü çağırır. Yəni p funksiyası, p-n funksiyası vermişik, içində p-n-1 var. Rekursiya nə zaman sonsuz ola bilər? Birinci o şərtə baxaq. Rekursiya o zaman sonsuz olur ki, burada p-n-1 yox. Məsəl üçün n vermişik, n-1 yox. Yəni azalmırıq. Şərtə əsasən n-dən kiçik olanda bir konkret ədəd qaytaracaq. Əks halda hər dəfəsində funksiya özü özünü çağırır. Ona görə burada n-1 şərtini yazmasaydıq, o halda bu rekursiya sonsuz olacaqdı. Yaxud da burada şərt həmişə false olsaydı, yəni elə bir şərt seçə bilərdik ki, həmişə false qiymət versin, doğru cavab almasın, şərt ödənməsin heç zaman, o halda da sonsuz rekursiya meydana gələrdi. İndi sonsuz rekursiyanı fikrimcə izah elədim və indi keçək funksiyanın, rekursiyanın özünün hesablanmasına. Biz hesablayırıq P9-u. İlk növbədə onu hesablamaq lazımdır. P9 bərabərdir. N-in yerində 9 verib. 9 birdən kiçik deyil, yəni şərt ödənmir. Ona görə bu hissəyə baxacaq. Olacaq 9 üstə gəlinsin. P9-dan birini çıxırıq. 8. P8. İndi P8-i hesablayaq bu hissədən. P8 bərabər olacaq 800-ə gələk
Çünkü şərt doğru deyil. Yəni 1 və ya 1-dən balaca olana qədər bu əməliyyatı davam eləmək lazımdır. P7. İndi P7-ni hesablayaq. Üstə gəlinsin. P6. P6-nı hesablayaq. Altı üstə gəlinsin P5. P5-i hesablasaq. Beş üstə gələk P4. P4-ü hesablayaq. Olacaq 4 üstə gələk. P3. İndi P3-ü hesablayaq. Üç üstə gələk. P2. Baxın, funksiya bu şəkildə işləyir. Yəni bütün hesablamalar bu şəkildə aparır. İndi P2-ni hesablayaq. İki üstə gələk P1. X-in əvəzində 1 yazanda artıq, N-in yerinə 1 yazanda artıq, yəni P1 bərabər olacaq. N 1-ə bərabərdirsə şərt doğrudur, 1-i qaytarır cavab kimi. Deməli, bu 1-ə bərabər olacaq. 2-nin üstünə 1 gələndə 3, 3-ün üstünə 3 gəlsək 6. Çünki hər dəfəsində əvvəlki qiyməti yerinə yazırıq. P2-nin qiyməti 3 olduğuna görə 3-ü gətirib burada yazdım. İndi 6 elədi. P3-ün qiyməti 6-dırsa P3-ün əvəzinə 6 yazıram. Eləyir burada 10. P4-ün 10-dursa bu eləyir 15. P5-in 15-dirsə bu eləyir 21. P6-ım 21-dirsə bu eləyəcək 28. Bu 28-dirsə eləyəcək 36. 36-ın üstünə 9 gəlsə eləyəcək 45. Düzgün cavab olacaq 45. Keçək növbəti ikinci suala. İkinci sual faktorialı hesablamaq üçündür. Bunu özüm verdim. 6 faktorialı hesablayacağıq. Yazıram. Qısaca F-lə yazacağım bunu. Faktorial yazmayacağım. Bu vaxta qənaət olsun deyə. F6-nı hesablayırıq. O hala qədər davam eləməli ki, x0-a bərabər olsun. Şərt ödənmir. Düşürük aşağı. 6 vurulsun. F5. İndi F5-i hesablayaq. Altı vur. 5. Üzr istəyirəm. Demək, 6 yox. 5 vur. F4. İndi F4-ü hesablayaq. 4-ü hesablayaq. F4 bərabər olacaq. 4 vuraq. F3-ə. Çünki hər dəfəsində 1 çıxır. İndi F3-ü hesablayaq. Bərabərdir. 3 vuraq. F2. F2-ni hesablayaq. Vur F1 və F1-i hesablayaq. Bərabərdir 1 vuraq F0. F0-ın qiyməti məlumdur. X-in əvəzinə 0 yazanda 1 qaytarır. Deməli F0-ımız 1-ə bərabərdir. İndi burada bunun əvəzinə 1 yazsaq, 1-i 1-ə vuranda eləyəcək 1. F1-imiz oldu 1. F2-ni hesablamaq üçün 2-ni 1-ə vururuq, eləyir
2. F2'miz 2'di. F3'ü hesaplasak 2'ni 3'e vuranda eləyəcək. 6. 6'ını 4'e vursaq eləyəcək 24. 24'ü 5'e vursaq eləyəcək 120. Və 120'ni 6'ya vursaq eləyəcək 720. Düzgün cavab olacaq 720. Üçüncü məsələyə baxaq. Üçüncü məsələdə şərt hissəsi bu cürdür. X1'dən kiçik və ya 1'ə bərabər olarsa A'nın qiyməti 2 olacaq. Əks halda A'nın qiyməti. Burada F funksiyasının qiyməti A şəklində, yəni A'ya mənimsədilir və bizə A geri qaytarılır. Ona görə biz F funksiyasının elə özünü yazsaq, yəni belə yazsaq A bərabərdir. F 5 yazsaq heç bir şey dəyişməyəcək. Başa düşmək üçün belə yazmaq daha rahatdır. İndi F-in əvəzinə 5 yazsaq, şərtləri nə bu, nə də bu, heç biri ödənmir. Çünki OR funksiyasında iki tərəfdən hər hansı biri ödənsəydi, cavab doğru hesab olunacaqdı. Heç biri ödənmir. Ona görə keçirik bura, əks halda hissəsinə. Olacaq F4, vurulsun F3. İndi F4-ü hesablayaq. F4 bərabər olacaq. F3 vur F2. İndi F3-ü hesablayaq. F2 vur F1. İndi F2-ni hesablayaq. F1 vur F0. İndi F1 x-in əvəzinə 1 yazsaq, A'nın qiyməti olacaq 2. Deməli F1-imiz 2-yə bərabərdir. F0-mız da eyni qaydada 2-yə bərabərdir, çünki birinci şərt doğru olur onda da. Onda F2 bərabər olacaq 2-ni 2-yə vuranda eləyir 4. F2-nin qiyməti 4-dür, F1-in qiyməti 2-dir. Yerinə yazsaq 4-ü 2-yə vuranda eləyəcək 8. F3-ün qiyməti 8-dir, F2-nin qiyməti 4-dür. 8-i 4-ə vursaq eləyəcək 32. Və F4-ün qiyməti 32, F3-ün qiyməti 8-dir. 32-ni də 8-ə vursaq eləyəcək 256. Düzgün cavab 256-dır. Dördüncü məsələyə baxaq. Tənbəl veriləni neçə dəfə çap edilər? Sualda belədir. Tənbəl verilərinin çap edildiyini tapmaq üçün neçə dəfə rekursiya olduğunu, yəni özünə neçə dəfə müraciət etdiyini tapmaq lazımdır. Bunun üçün hesablamanı aparaq. Deməli, R10-u hesablayırıq. R10 bərabər olacaq. Şərt doğru deyil. 10'un kvadratı çıx R8. Və birinci dəfə tənbəl veriləni çap olundu. Sonra R8-i hesablayacaq. 8'in kvadratı çıx R6. İkinci dəfə tənbəl veriləni çap olundu. Qısaca T yazıram. R6-nı hesablayaq. 6-nın kvadratı çıx. R4. Üçüncü dəfə tənbəl veriləni çap olundu. R4 bərabərdir 4-ün kvadratı. Çıx R2. Dördüncü dəfə artıq T
Tembel verilerini çap elədik. R2'ni çap edik. R2'nin hesablayaq. Çünki hələ 2 ödənmir. 2'nin kvadratı çıx R 0. 5-ci dəfə tembel verilerini çap edildi. Artıq növbəti dəfə R0'ı hesablamalıyıq. R0'da artıq dövrdən çıxır. Yəni rekursiyadan çıxır. Rekursiya olmur. O halda, yəni tənbəl verilərini çap olunmayacaq. Deməli, tənbəl verilərini neçə dəfə çap olunur? 1, 2, 3, 4, 5 dəfə çap olunur. Düzgün cavab olacaq. 5. Əgər bizdən nəyin çap olunduğunu istəsəydi, R0-ın qiyməti 2-yə bərabər olacaqdı. 2-nin kvadratından 2-ni çıxacaqdıq. Bu qaydada geriyə hesablama aparacaqdıq. 5-ci məsələ. 5-ci məsələdə row x funksiyasını verib. Və şərtlər bu dəfə bir qədər fərqlidir. Oxşuyur bundan özündən əvvəlkinə, amma burada 2 dəfə row funksiyasını hesablamaq tələb olunur. Birinci içərdəki row 6-nı hesablayaq. Yazıram R6 bərabərdir. 6 birdən kiçik deyil, o halda 6 vurulsun. R4 bunu hesablayacaq. Sonra R4'ü hesablayaq. 4 vurulsun R2. Sonra R2'ni hesablayaq. 2 vurulsun R0. X'in yerine 0 yazanda artıq A'nın qiyməti 1'dir. Yəni R0'ımız 1'e beraberdi. Onda bu 2'dir. 2'ni 4'e vuranda eləyəcək 8. 1 saniye. Səhv hesabladıq. 0'ını düzgün aparmamışıq. Vurma deyil orada çıxma aynandı. O zaman 1'de hesablayaq. Deməli, R6-nı hesablayırıqsa, 6-nı 2-yə vuranda 12, çıx, R4, bunu hesablayacaq. Çünki şərt burada fərqlidir, diqqət eləmədik. Deməli, növbəti dəfə olacaq, 4-ü 2-yə vursa 8, çıxılsın R2, 2-ni 2-yə vursaq 4, çıxılsın R0. İndi biz R0-ın qiymətini... X-in yerine 0 koyanda bu olur 1. 4'dən 1'in çıxanda eləyəcək 3. 8'dən 3'ün çıxanda eləyəcək 5. 12'dən 5'in çıxanda eləyəcək 7. Deməli, bunun qiyməti oldu 7 burada. İndi biz R7'ni hesablayacaq. Yenidən hesablama başlayacaq. R7 bərabərdir. 7'ni 2'yə vuranda 14, çıxılsın R5. İndi R5'i hesablayaq. 10, çıxılsın R3. R3'i hesablayaq indi. 3-ü 2-yə vuranda 6, çıx R1. R1 bərabərdir. 2 çıxılsın R-1. X-in yerinə -1 yazsaq, şərt doğru olur, A-nın qiyməti olur 1. Yəni R-1-imiz 1-ə bərabərdir. 2-dən 1-i çıxanda eləyəcək 1. 6-dan 1-i çıxanda eləyəcək 5. 10-dan 5-i çıxanda eləyəcək 5. 14-dən 5-i çıxsaq eləyəcək 9. Düzgün cavab olacaq 9. Altıncı məsələdə artıq burada lambda funksiyası da verib bir qədər mürəkkəbləşib. Hesablama aparsaq, biz R7-ni hesablamalıyıq. Yazaq R7.
Dikkat eləsək, burada lambda funksiyasının tərkibində yz var dəyişən olaraq, amma x-dan da istifadə eləmişik. X buradakı x-dir. İndi biz hesablamanı başlatsaq, R7-ni hesablamaq istəsək gələcək. Hələ lambda funksiyasını əvvəldə hesablamıram, çünki burada x-in qiyməti önəm daşıyır. Şərti yoxlayıram, ödənmir, ona görə buradan hesablama aparacaq. Şərt o vaxt ödənəcək ki, birdən kiçik qiymət alacaq x. Ona görə bunu hesablayıram, 7 üstə gəlinsin. 7-dən 1-in çıxanda eləyəcək 6, deməli R6-nı hesablayıram. İndi R6-nı hesablayaq. Bərabərdir. 6 üstə gəlinsin. R5. İndi R5-i hesablayıram. Beş üstə gələk. R4. R4-ü hesablayıram. 4 üstə gələk. R3. R3-ü hesablayıram. 3 üstə gələk. R2. R2-ni hesablayıram. Bərabər olacaq. 2 üstə gələk. R1. R1-in qiyməti də yenə ödəmir. Ona görə R1-i də ayrıca hesablayacağım. R1 bərabərdir. 1 üstə gəlinsin. R0. S0-ın qiyməti artıq şərti ödəyir. X-in əvəzinə 0 qoyuruq, Y-in əvəzinə 6, Z-in əvəzinə 3. X-in əvəzinə 0 qoysa, 0-ın kvadratı 0, Y-a bölünməsindən alınan qalıq da 0 eləyəcək. Ona görə R0 ilə 0-ın özünə bərabərdir. O halda 0-ın üstünə 1 gəlsə, eləyəcək 1. 1-in üstünə 2 gələndə eləyəcək 3. 3-ün üstünə 3 gələndə eləyəcək 6. 6-ın üstünə 4 gəlsə eləyəcək 10. 10-ün üstünə 5 gəlsə eləyəcək 15. 15-ün üstünə 6 gəlsə eləyəcək 21. 21-ün üstünə 7 gəlsə eləyəcək 28. Düzgün cavab 28. 7-ci məsələyə baxırıq. Burada artıq 2 dəyişən var. X, Y dəyişənləri və yenə də lambda funksiyası var. Biz hesablamalıyıq R1-5-i. R1-5-i. İndi demək hesablayacaq bunu. X-in əvəzində 1, Y-in əvəzində 5-di. Şərtə baxırıq. Şərt ödənir. Şərt ödənir. Ona görə bunu hesablamaq lazımdır. Bunu hesablayası olsa, x-in əvəzində 1 verib, y-in əvəzində 2-dir. Niyə buradakı y-i götürürəm də, bunu götürməyəm? Çünki lambda daxilində də y var, həmin y-in özü götürülməlidir. Və z-in də qiyməti 3-dür. Hesablama aparsaq, z-dən ümumiyyətlə hesablamada istifadə olunmayıb. 2-nin kvadratı, 1-in kvadratı olacaq 1, x-in əvəzində 1-dir. Ona görə üstə gələk, y-in qiyməti də 2-dir. 1-in üstünə 2 gələndə eləyəcək 3, düzgün cavab olacaq 3. 8-ci suala baxaq. 8-ci sualda da bayaqki 7-ci suala bənziyir, amma bir qədər fərqlidir. Fərqli tərəfdə nədir? Çünki burada şərt birinci dəfədən ödənmiş olmayacaq. R6 ilə 2-ni hesablayaq. Bərabərdir. 6 ilə 2-ni hesablasaq, x-in əvəzinə yazıram 6. Şərt ödənmir. Ona görə bunu hesablayacaq. 6 üstə gəlinsin. 6-dan 1-ini çıxıram. Olur R5. Y-in üstünə 1 gəlirəm. Olur R5, 3. İndi R5, 3-ü hesablayaq. Bərabərdir. X-in əvəzində 5. Üstə gəlinsin.
R 4 4 olacaq. Niyə? Çünki x-ni x-dan 1 çıxıram, y-nin üzərinə 1 əlavə edirəm. Şərtə görə bax, burdakı şərtə görə. R 4-ü hesablayıram. Dörd üstə gələk. R 4-dən 1-in çıxanda eləyəcək 3. 4-ün üstünə 1 gələndə eləyəcək 5. İndi bunu hesablamaq lazım gəldikdə, bunu hesablamaq lazım gəldikdə yazar. R 3 5. X-in əvəzində 3, Y-in əvəzində 5 verilib. Bunu hesablayası olsaq, o halda burada baxacağıq şərtə lambda funksiyasında, çünki burada lambdanı hesablamışıq. O halda x-in əvəzində 3-dür, y-in əvəzində 2-dir, z-in əvəzində də 5-dir. Bax, buradakı 5. Bunu hesablayası olsaq, x-in 2-yə bölünməsindən alınan tam hissə, 3-ü 2-yə böləndə alınan tam hissə 1-dir, üstə gələk. Y-in özü, yəni 2, üstə gələk 5. Bu eləyəcək bizdə 8. 8-in üstünə 4 gələndə eləyir 12. 12-nin üstünə 5 gələndə eləyir 17. 17-nin üstünə 6 gələndə eləyir 23. Düzgün cavab olacaq 23. Dokuzuncu məsələyə baxırıq. Dokuzuncu məsələdə iki şərt verib. X, Y-dən kiçik, Y-də Z-dən kiçik olmalıdır və hesablamalar var. Birinci baxırıq şərtə. Şərt ödənmir. Çünki burada x-in əvəzinə 4, y-in əvəzinə 10, z-in əvəzinə 6 verib. Şərt doğru deyil. Ona görə bunu hesablaya bilməyəcəyik. Gəlirik bu hissəni hesablayırıq. Burada hər dəfəsində üzərinə 1 gəlir, sabit ədəd. Onda r 4 10 6 bərabər olmalıdır. 1 üstə gəlinsin. X-dən 1 çıxırıq. R 3 Y-in üstünə 1 gəlirik. Olur 11. Z-in üstünə 2 gəlirik. Olur 8. İndi bunu hesablayacaq. 3 11 8 bərabərdir. Yenə 1 üstə gəlinsin. R 3-dən 1-in çıxanda eləyəcək 2, 11-in üstünə 1 gələndə eləyəcək 12, 8-in üstünə 2 gələndə eləyəcək 10. Yenə şərt ödənmir. İndi bunu hesablamaq lazımdır. 2 12 10. Yenə olacaq 1 üstə gəlinsin. R 2-dən 1-in çıxanda eləyir 1, 12-nin üstünə 1 gələndə eləyəcək 13. 10-un üstünə 2 gələndə eləyəcək 12. Yenə şərt ödənmir. İndi bunu hesablayırıq. 1, 13, 12. Bərabərdir. Yenə 1 üstə gələk. R 1-dən 1-i çıxanda eləyir 0, 13-ün üstünə 1 gələndə eləyir 14, 12-ün üstünə 2 gələndə eləyir 14. Şərt yenə doğru olmayacaq. R 0, 14, 14. Bunu hesablamaq lazımdır indi. Bu da bərabərdir 1 üstə gələk. 0-dan 1-in çıxanda mənfi 1, 14-ün üstünə 1 gələndə 15, 14-ün üstünə 2 gələndə 16. Artıq şərt doğru oldu, yəni x, y-dən, y-də z-dən kiçik oldu. Ona görə bunu hesablamaq lazım gələcək burada. Hesablasaq, x-in yerində mənfi 1, üstə gəlinsin, y-in yerində 15, z-in yerində də 16 verib. Onu böləcəyik 2-yə.
Və tam hissəni götürəcəyik. Bu bərabər olacaq. 31-in də 1-in çıxanda 32-yə böləndə 15. Bura bərabərdir 15-ə. 15-in üstünə 1 gəlsə eləyəcək 16. Onda bunun qiyməti olacaq. 16-nın üstünə burada 1 gələcək olacaq 17. Burada 17-nin üstünə 1 gələcək eləyəcək 18. Burada olacaq 19. Çünki hər dəfəsində 1 artırırıq. Burada da 19-un üstünə 1 gələndə eləyəcək 20. Deməli, son nəticə olmalıdır 20. Və nəhayət 10-cu məsələ, sonuncu məsələdir. 10-cu məsələdə şərt yenə oxşardır. X kiçikdir, Y kiçikdir, Z. Bu dəfə bunun qiyməti fərqlidir. Bir də bu hissə fərqlidir bir qədər. Gəl hesablayaq. F 4 6 4 hesablamalıyıq x-ə gələk, y-ə gələk, z-ə gələk bu ifadəni. X-in qiyməti 4, y-in qiyməti 6, z-in qiyməti 4-dür. Toplayanda eləyəcək 14 üstə gələk r 4-dən 1-in çıxanda eləyir 23 6-nın üstünə 1 gələndə eləyir 7 4-ün üstünə 2 gələndə eləyir 6. İndi bunu hesablayacağıq. Bunu hesablayaq. Bunları toplasaq 10, 16 eləyir. 16 üstə gəlinsin. R 3-dən 1-in çıxanda eləyəcək 2, 7-in üstünə 1 gələndə eləyəcək 8, 6-ın da üstünə 2 gələndə o da eləyir 8. İndi biz hesablayacaq. R 2 8 8 bunu. Bu da bərabərdir. Hesablasaq bunu eləyir 18. Üstə gəlinsin. R 2-dən 1-in çıxanda eləyir 1. 8-in üstə 1 gələndə eləyir 9. 8-in üstə 2 gələndə eləyəcək 10. İndi burada şərt doğru olur. Onda buna hesablamaq lazımdır. Z-in X-a bölünməsindən alınan qalıq. Qalıq qalmır, 0 eləyir. 0-ın da Y-ə bölünməsindən alınan hissə tam hissə o da 0 eləyir. Yəni, bura 0-dır. 18-in üstünə 0 gələndə 18, 16-ın üstünə 18 gələndə eləyəcək. 34, 34-ün üstünə 14 gələndə eləyəcək 48. Düzgün cavab olacaq 48. Diqqətiniz üçün təşəkkür edirəm. Rekursiyalarla bağlı bu qədər. Yenə də qeyd edirəm sondakı şərh bölümünə testlər yerləşdirmişəm. Onları işləyə bilərsiniz. O testlərin şərhini də yaxın günlərdə verəcəm. Və növbəti bölmə olaraq hansı mövzunu istəyirsiniz, hansı hissədə çətinlik çəkirsinizsə, o hissəni də qeyd edin. Ən çox hansı hissə olsa, o hissəni videoda şəklində çəkib hazırlayacam. Və şərt deyil, Python olsun. Digər bölmələr də ola bilər. Yəni, Python bütün bölmələrini hamısını işləyib yerləşdirəcəm onsuz da YouTube-a, amma digər bölmələrdən də, mövzulardan da fərqi yoxdur, informatika aid olan. Hansı mövzudan hissəsəz, o mövzunu qeyd edərsiz, çətini çəkdiyin hissələri onları video şəklində hazırlayıb yerləşdirərəm. Diqqətiniz üçün təşəkkür edirəm, minnətdaram, sağ olun.